Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sumqayıtda toy mərasimi yasa dönüb. Asavropa Birliği Komtrendi istinadən xəbər verir ki, hadisə Sumqayıt şəhəri 17-ci mikrorayonda fəaliyyət göstərən Gold Palace adlıq sarayında baş verib. Toy məclisində qonaq qismində iştirak edən 1967-ci il təvəllüdlü Bayramov Salih Bəylərovlu toyda halı qəfil pisləşib. Çarlıq sarayına təcili tibbi yardım briqadası gələrək xəstəni müayinə edib. Məlum olub ki, Bayramov infarkt keçirib. O təcili olaraq xəstəxanaya götürülsə də yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.